Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Şəhidin məqamı üçün Sünən İbn-i Macədə 2-ci cild 935-ci səhifədə 2799-cu hədisdə Hişam ibn Əmmar Miqdamdan, o da Peyğəmbərdən rivayət edir ki, Peyğəmbər deyirdi ki, şəhidin ilk qanı yerə, ilk damcısı yerə düşən kimi Allah 6 dənə şey verir ona. Birinci, gedəcəyi yeri göstərir. Şəhid müşahidə sözündəndir. Cənnəti müşahidə eləyir. İkinci, qəbr əzabından amanda qalır. Üçüncü, qiyamətin dəhşətindən amanda qalır. Dördüncü, gözəl geyindirilir. Amma ən gözəl geyim təqva libasıdır. Ən gözəl təqva libası ona geyindirilir. Beşinci, cənnətin bütün neymətlərindən istifadə edə bilir. Altıncı, özündən əlavə 70 nəfərə şəfaət vermək imkanı olur. Peyğəmbərdən hədis. Amma bir dənə qeyd edir. Haqqun nas olmasın. Boynunda insan haqqı qalmasın. Haqqın nasıl ağır məsələdir. Və bir gün Yahya İbni Səid bunu Seyyid Tavuz Fərhatul Qarrasında Seyyid Tavuz yazır ki, Yahya İbni Səid rəvayət eləyir bunu kimdən? Əbu Amir Ət-Təbbanidən ki, Əbu Amir Ət-Təbbani gəlir İmam Sadıq əleyhissəlamın yanına sual verir. Deyir ki, Yəbnə Rəsuləlləh, bu qəbir ziyarətləri ki var, Əli əleyhissəlamı gedib biz ziyarət edirik, filan olur, filan bunları ziyarət edirik. Bunların savabı nə boydadır? İmam Sadıq əleyhissalam deyir ki, mən atam Bağırdan, silsilət-i zəhəb deyir də, o da atası Əlidən, yəni Zeynəl Abidindən, o da atası Hüseyndən, Hüseyn atası Əlidən nəql eləyir ki, bir gün ki Peyğəmbər, Əzrət Əliyə dedi ki, səni İraqda şəhid edəcəklər. Əli əleyhissalam soruşur ki, dinim salamat olacaq, gedir səcdiyə filan. Orada olan söhbəti olur ki, sən şəhid olacaqsan və sənin balalarında şəhid olacaqlar. Onların dəfn olunduğu yer cənnət məkanlardır. Onlar əslində cənnət məkanlardır. Bunu Peyğəmbər Həzrət Əliyə deyir. Deyir, bunlar cənnət məkanlardır. İndi diqqət eləyin, məsələ budur ki, deyir, Allah da, Allah kimi çox istəyirsə, kimi çox istəyirsə, o cənnət məkanın məhəbbətini o insanların qəlbinə salar. O insanların qəlbində həmən yerləri ziyarət eləmək həvəsi olar. Orada onlar cənnətin iyin hiss eləyərlər, cənnətin ətrin duyarlar, cənnəti xatırlayarlar sənin və sənin balalarının ziyarətgahlarında. Və o kəslər elə kəslərdir ki, Allah onların qəlbinə bu məhəbbəti salıb, lütflə baxıb. Peyğəmbər əleyhissalama deyir ki, mənim şəfaətim onlara şamil olacaq. Onlar Kövsərdən dadacaqlar. Amma dalıcan bir dəstə insan olacaq ki, bu ziyarətləri elə təksib eləyəcəklər, elə inkar eləyəcəklər ki, buna elə adlar qoyacaqlar ki, heç zina edən insanlara o adı qoymurlar hətta. Və o kəslər mənim şəfaətimə nail olmayacaqlar. Onlar Allahın qəzəbindədirlər və s. Bu cür nə?
şəhidin qəbrini ziyarət eləməyi bu cür nə? Böyüdür. Yəni, böyüdür deyəndə necə? Tabii ki, böyüdür. Böyük kimi də o cür də təqdir eləyir. Əleyhissalam.